verəcəksiniz, sonra bu diaqnozu sizə verəcəm. Kamil doktor tanışdıra xatir, gətirir cibindən 10 manat pul ödəyir. Pul ödəyir, yox, mən səfəri yoxcum. Ödəyir, sonra mənim kağızımı verir. Səbəb nədir? Sonra qayıdır mənim yoldaşıma deyir, utanmırsınız, deyir doktor sizə vəzirə. Doktor, burada utanmazlıqda kim edir sizdə? Sual verirəm. Haqqda da işe bak edin. Mən heç yerdə işəmək. Ola bilir, mən haqqda işləmək. Üstüyəm ben, mən üstüyəm. Ben, yanmıram. Mən üstüyəm, mən düzəldirəm pencərəni, mən plastik qap pencərə sosiyam. Aparıram yerinə, ustanof edirəm. Mən gedib orada boynumu qurub, heç kimi əlaçın aldı mənə əlavə ustanof edirəm. Mənim özümə görə şərəf və ləyaqətim var, aydın deyil. Mən də sizə, da belə bir kiçiyiz olaraq sual edirəm. Belə haqqda əqaləti bilmək istəyirəm. Sizcə, burada utanmaz hərəkəti kim edir? Mənim yoldaşım yoxsa sizcə? Yolu tərk edir, deyim onu. Ay, sağ ol. Deməli, utanmazlığı burada kim edir? Hamımız bilir, hamımız da bilir ki, bunu gizlətmək, düz deyil. Biz zamanımız bir-birimizdən dolanırıq, düz deyil. Yaxşı. Sonra mən sabah gələrdim, dedim 100 manat verir, məzmə, hə? Dedim, mən 100 manat verir, 100 manat verir. İcazə verir, icazə verir. Döşən icazə verir. Nə ki, mən qanunsuz yolda planlı olmalı. Mən 100 manat verir. Mən gözlər haqqımı istəmirəm. Yox, məsələn, qanunsuz yolda 100 manat verir. Qanunla bir yolda 100 manat verir. Qanunsuz, doktor 10 manat icazə var, planlığa. Döşən icazə verir, döşən icazə verir. Doktor 2000. Ben niye aldım onda? Ona niye aldım? Almayan var. Yok, ben ondan sonra mesela. Ben size bir tane söz sorsun. Ona göre ben isterim ki məni bugün bütün məmurlar düşünsünler. Bir daha, ben bu arada defalarla demişim. Korrupsiyaya karşı, rüşvet formuna karşı bundan sonra da Azerbaycan devleti çok ciddi ve güzelsiz, amansız mübarizə aparacaktır. Ona ne olur? Almayan var. Yok, ben ondan sonra mesela. Ben size bir tane söz sorsun. Bir dəqiqə söz deyil, mən şəhətiyyəni, mənə qulaq asın, 2014-cü il, iyun ayının 26-sı, mənim yoldaşım burada normal doğuş oldu keçirdi ki, yəni oğlum oldu, həkimi də siz oldunuz. Mən burada, bir dəqiqə oğlum olanda 207 var burada qullar. Bak, icazə verin, icazə verin. Allah məni vırsın, bir səkən oxuyam, bir səkən, 130 var. Hayır, yok, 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 yok. Sen bir səkən oxuyam. Bəli, bir səkən oxuyam, bəli, yazıda qalışmaq sələdirə bu döyüşü, ihtiyac olur. Allah, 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 Allah. Ben onu öz köylümden, öz köylümden demişim. Öz köylümden, özümle paylaşacağım. Bu günlerin benim imkanı yok diye ben. Başa üzüldüm, ben bir yoldaşı gazeteyim ben diye. Bəxtirdə uşaq ölümləri. Mən niyə uşaq ölümləri var? Bu dağda bir dənə adi aparatı, əgər bu günləri aparatı bu yoldan bir dolaşması gedirsə, sabah bunu doğuşu necə olacaq? Doğuşda problem olur. O, doğuşu necə olacaq? Ay, doktor. Bir dağda bir dolaşmada bu böldə problem olursa, doğuşda necə problem? Kim verəcə o qədər? Kim verəcə? Doğuşda hələ problem olur. Şükür Allah, gələndən qalın. Gəl bu günkü problemdən qarşıda. Mən də deyəm ki, sizin duyduğunuz... Doktor, doktor, mən bir şey nömrə yazdıqlar verirlər, sərsərdən, 9-a qalmışlar, 18-ci alır. Mənə 9-a qalmışlar deyə bilər ki, bizim həkim biz duyduqlar istirahətdədir. Kef istəmir. Kef istəmir, yox. Elə onu deyənlər, onun xəstəliyi tutulsunlar, huzur xəstə olanlar. Hamı xəstədir. Mənim özümə görə xəstəyəm, mənim yoldaşım özümə görə xəstədir. Hamı bir problem. Xəstədir, alma şəfa versin. Bir kəlməzdə girir, mən gələ bilməyəcəm. O deyil, deyil, gələ bilməyəcəm. Deyil mi? Mən doktor dedi ki, o gelsin, ben onu gelsin. Bize değildi. Ben valiyet doktoru yanına kadar yapacağım. Valiyet doktoru verdi ki, bir ayrı mı ben sizi yapacağım? Doktor, siz bir dakika bir yana baksın, ben sana geçsin. Bu kedi doktoru, ben bir yana bakmayayım. Bir dakika bana baksın, ben sana geçsin. Sizden hakkı oldu başlamışlar. Sizin hakkını aldınız. Böyle daha. Sen hakkını aldınız, böyle. Sizin hakkını aldınız, böyle daha açtınız. Kimiz aldı verir, baş açayım. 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 Kimiz aldı verir, baş açayım.